axıyan rəstanlar, İstanbul'u salamlayıram. Bugün bir əlamatlar günündür. Bugün Azərbaycanın festivalı çərçivəsində təşkil olunan bir plenerdir. Sağ olun ki, siz də gəlmişsiniz. Məqsəd burada əsərin nətər alınmalı, kişi nətər getməkdir. Məqsəd, əsas məqsədlərimizdən, məqsədimiz nə biri? Şəhərimizin qonaqları və turistlərimizin yerli əhalinin təsviri sənətə olan marağını artırmağa xidmət etməkdir. Çox maraqlıdır. İşləyən uşaqları da görürsən, çox əqal uyan işləyirlər. Valideynlər də gəliblər, yoldan geçənlər baxırlar. Çox maraqlı bir səhnə var. Bu bizi sevindirir, işləşdiyimiz bir arzudur. Artıq alındı. Bu işimizdən, işin təşkilindən gördüm ki, uşaqların əqal uyanısı çox yerindədir və bugün ki, dəqiq Azərbaycanımızın inkişafına xidmət edən bir tədbir kimi bu da öz yerini tutacaq. İndi çıxış kursu Mədəniyyət Nazirliyinin Dövlət Əsim Qələbiyyatının işlisi yetirmədi. Görürük. Bu kişilərin desin ki, təqqəm. Teşəkkür olun. Əvvəl gəlçin, sağ olun deyirəm. Valideynləri və uşaqları təşəkkür edirəm ki, bugünkü gündə onlar da Azərbaycanın, Bakının gözəl güşələrinin tanınmasında, insanların cəmiyyətə rəssamlığa, sənətə maraqlı atmasında kömək edirlər. Onlar da gəlib burada əziyyət çəkirlər və bildirmək istəyirəm ki, Xətai Sənət Mərkəzinin, Dövlət Rəsim Qalereyasının bugünkü günlərdə elədiyi bu tədbirlər daha çox açıq havalarda cəmiyyət üçün elədiyi bu tədbirlər Azərbaycanın gələcəyi üçün, Azərbaycanın gələcək sənətli inkişafı üçün çox böyük təsir göstərəcək və bugünkü gün görülən əziyyətlərin, Zahid Məzmin Xətai Sənət Mərkəzinin gördüyü əziyyətlərin bəndəsi bundan bir neçə il sonra daha yaxşı bilinəcək. İnsanların insanətə getdikcə marağının daha da artmasında öz təsirini mütləq göstərəcək. İşə davam edin. Yenə işin sonunda bir də yəqin ki, çıxış edəcək, hər an türlü sözlüsü deyəcək, var deyin, uşaq. Təbrik eləmək istəyirəm. İlk dəfə olaraq, bax bu Xətai Sənət Mərkəzinin həmişə içərisində olmuşuq. Bax bu onun qarşısında gözəl havada plenər rəssamlar birlikdə bayırda etiqdar edəmək üçün uşaqlar mənə təbrik eləyirəm. İşte, mən bilirəm ki, bu uşaqlar gələcəkdə də bu hadisəni yadlarında saxlayacaqlar, ya fotolardan, çəkimlərində, ən əsas ürəklərində saxlayacaq. Çünki bu əsərlər həmişə ürəkdən çəkir. Mən hamısa baxırım uşaqların işlərinə. Hamısı ürəkdən sərf həvəslə işləyir. Ona görə bu çox böyük tədbirdir. Bunun çox tərəfləri var. Şaxələri var. Onlardan biri odur ki, Azərbaycan rəssamlarının, gələcək rəssamlarını bax, buradan başlayır. Bizlərə bu vaxt başlamış. Ondan ikinci, şəhərdən gedən insanlar, bu tərəfi rayonun adamları, təsviri sənət ustaları, təsviri sənətə maranın artmasında bax, bu tədbirin böyük rolu var. Yəni, biz istəyirik ki, bizim ola bilər ki, hamısı rəssam olmasın. Baxanlar, ancaq bunlar ümumi mənəvi zənginləşirlər insanlar. Qırandan keçənlər də bugün bir azdır, bir azdan çox olacaqlar.
bunların ətrafında tamaşaçılar olacaq. Mən ona əminəm. O tamaşaçılar da baxacaqlar. Bəlkə evdə kimsənin maraqlarını, istedadı var, onu qoşacaqlar. Onlar da olmasa, müəyyən bir rəsmə, bir həvəs yaranacaq. Bir əsər, iki əsər alıb evini asacaqlar, ona baxacaqlar. Bu ümumi insanın gələcək Azərbaycan nəslinin formalaşması üçün ən böyük tədbirlərdən biridir. Belə baxanda qalacaq bir tədbirdir, ancaq elə deyil. Bunun çox gələcəyi var. Gələcək, mən hesab edirəm ki, bu küçə çox uzanacaq. Bir ki, çox uzanacaq. O yana da uzanacaq, bu yana da. Çünki rəssamlar çox olacaq, görəcəklər. Və sonradan da bu əsərlər də hamısının evində qalacaq, mən ona əminəm. Valideynlərə də çox sağ olduyurlar ki, şəraiti yaradırlar. Rənglər alırlar, malbert alırlar. Bunlar da şərtdir. Çünki hər şey almaq olar uşaqlar, deyim, o yemək zat. Ancaq rəssam olan ailədə gərək buna biraz bücə ayrılsın. Az da olsa bücə ayrılsın. Belə olmasa uşaqlar həvəsdən düşər. Yəni ona görə mən bir də valideynlərə də əsas çox sağ olduğunu istəyirəm. Çünki bir gənc uşaqlara dəstək olmaq lazımdır ailədə. Ailədə dəstək olmasa, sonra deyək ki, bu mətbəxtə rəylədi, divarı rəylədi, ona eləmə, bunu çəkmə, belə şeylərlə. Ona görə mən bir təbrik edirəm və çox şadam ki, mən qismət olub gəldim, bura gördüm. Çox sağ olun.
festivalı təşkilatçısı olan plenerimiz demə ola ki, başa çatmış kimi bir vəziyyətdədir. İşlərimiz demə ola tamamlanıbdır. O sözlər tamamlayacaq. Əsas məqsəd bu plenerin getməyində məqsəd burada başqa bir şey yox idi. Sadəcə plenerdə iştirak etmək. O adı uşaqları hansı ki yurdumuza bahar gəlir sərgisindən. Müsabiqəsindən seçilmiş haradasa 26 uşaq vardı. Bunun birinci 10 nəfərin bura dəvət eləmişdi. O başlamaq üçün haradan başlayaq? Kimi dəvət edəyək ki, fərqli olsun. Elə bir ki, bilən ki, düz dəvət eləmişdi. Yurdumuza bahar gəlir müsabiqəsində fərqlənmişdi. O uşaqlardan 10 nəfər dəvət eləmişdi. Görürəm, hamımız da çox fəal işlədiyiz. Əsərlər də çox maraqlıdır. Hər əsəri kim akvarellə, kim yağlı boyayla, kim qələmlə. Bir ortaya bir əsərlər qoyub. Biz nə qədər bunu düz seçə bilmişik, uşaqları nə qədər ayırə bilmişik, ərsayınlığımızı bilə bilmişik. Bunu da hardasa bir yerə qədər istilədi. Qalan o fikirləri Əbdülməllim də öz fikirlərini deyəcək. Əbdülməllim də fikirlərini desin. Salam. Uşaqlar, baxdım sizin əsərlərə, hamısı xoşuma gəldi, maşallah. Profesional səviyyədə işləyirsiniz. Çox həvəslisiniz. Mövzular müxtəlifdir. Mənim öz dəstəkəsi var. Hamınız təbrik edirəm, sərgiyə görə və uğurlar arzulayıram. Sağ olun. İndi isə qızlaşların sertifikatlarını verək. Yeganə Həsənli. Plenerdəmi, ya etüddəmi olması üçün bir başlanğıc kimi istəyir ki, bu həvəs yaransın, bir şey olsun. Bu, Mədəniyyət Nazirliyi, Dövlət Rəsmi Qələri Yaxıda Xəbərat Həyat Mərkəzinin təşkilatçılığı ilə başlıq tədbirdir. Tədbir, demək olar ki, real alındı. Təmsil başlıqsə, 125 saatim orta məktəbim şagirdiyəm. Mən öncəklə, hər kəsə təşəkkür edirəm. Xəta Sən Mərkəzin rəhbərlərinə də təşəkkür edirəm ki, tez-tez çox istəyirəm ki, belə sərgilər olunsun. Çünki mən belə sərgilərdə iştirak edəndə, yəni çox həvəslənirəm. Bütün uşaqlar da məncə həvəsli olur belə sərgilərdə iştirak edəndə.
Çox sağ olun. Sağ olun.